Bildiyiniz üzrə erməni təcavüzkarları 30 ilə yaxın müddətdir ki, Şuşanın qədim tarixi abidələrini məhv etməyə və özününkləşdirməyə çalışıblar. Bəs mənə maraqlıdır, Mamayı məhləsi və bulağının tarixi necə saxtalaşdırılıb? Öncədən cavabınıza görə təşəkkür edirəm. Təşəkkür edirəm suala görə. Yəni, Qarabağ xanlığının banisi Pənahalı xanın dövründə Şuşa qalasının salınması, yəni 1756-57-ci illərə təsadüf edir və Şuşanın ilk məhəllələrinin salınması da məhz o dövrdə baş vermişdir. Yəni ki, coğrafi reliefinə görə Şuşanın aşağı hissəsi, aşağı məhəllələr sonradan adı ilə burada 9 məhəllə salınmışdır. Sonra isə İbrahim Xəlil xanın dövründə, yəni 1763-1806-cı ildə isə daha 8 məhəllə salınmışdır. Bunlar isə hazır ki, indiki Şuşa şəhərinin mərkəzi hissəsində yerləşən məhəllələr idi və o məhəllələr yuxarı məhəllələr adı ilə mövcud idi və yuxarı və aşağı məhəllələr bir yerdə 17 Şuşanın məhəlləsi mövcud olmuşdur. Və bu 17 məhəllənin hər birinin məscidi, bulağı və hamamı mövcud olmuşdur. Və eyni zamanda qeyd etməliyik ki, bu məhəllələr sırasında Mamayı məhəlləsi haqqında sual verildi. Çünki bu məhəllə işğal dövründə qeyd etdiyimiz kimi 30 il ərzində ermənilər Şuşanın tarixini saxtalaşdırmağa, maddi mədəniyyət nümunələrimizi dağıtmağa, talan etməklə məşğul olmuşlar. Suala gəldikdə isə Mamayı məhəlləsinin evləri qədim dövrə aiddir, yəni 2 əsrdən çox onun yaşı vardır. Təxminən 19-cu əsrin əvvəllərində salınmış bir məhəllədir. Şəhərin mərkəz hissəsində bazar başından gələn hissədə gələrkən həmin məhəllə yerləşirdi. Həmin məhəllədə olan bütün yaşayış evləri, hansı ki 2 mərtəbəli, 3 mərtəbəli qədim yaşayış evləridir ki, onları heç biri demək olar ki, müharibə dövründə dağıdılmamışdı. Onların hamısı işğal dövründə məqsədli şəkildə söküldü. Daşları Ermənistana daşındı və ondan sonra isə Mamayı bulağına gəldikdə isə o bulağı ermənilər dağıtmadılar. O bulağın üzərində olan və Mamay bəyin saldırdığı bulaq olmasını sübut edən Əskəlib bayla olan yazıları pozub bir xat işarəsi qoydular ki, biz işğaldan azad eləyəndə də həmin şəhəri, həmin bulaq yerindədir, ancaq üzərində xat işarəsi var. Və bir qədər yuxarıda isə, bəli, qeyd elədiyiniz kimi Mamayı məscidi fəaliyyət göstərib, məscidi olubdu işğaldan əvvəl, amma ermənilər o məscidi də kilsəyə çevirib, orada bir ibadət eləməklə işğal dövründə məşğul idilər. Ancaq bu işlər də onların artıq ürəyində qaldı, yarımçıq qaldı. Ona görə ki, bu şəhər tarixən Azərbaycanlara məxsus olmuşdur və erməni vandalizmi, erməni bu fitnəkarlığı, erməni xisləti açıq-aşkar onu göstərdi ki, Şuşanın Mamayı məhəlləsi ilə yanaşı, digər məhəllələri də bu mədəni soyqırıma məruz qalmışdır.